Yol keçmək istəyən piyadanı maşın vurub. Ağır xəsarət alan şəxs dünyasını dəyişib. Hadisə paytaxtda, Sabunçu rayonunda baş verib. Sükanın arxasında əyləşdiyi maşınla vurduğu piyadanı xəstəxanaya gətirən sürücü sonradan həmin şəxsin öldüyündən agah olub. Sabunçu rayonu şəhər şosesində qeydə alınan hadisə zamanı VAZ-2107 markalı maşının sürücüsü İsa Hümbətov qarşısına qəfil çıxan piyadanı vurmaq məcburiyyətində qalıb. Qəzanı qaçılmaz edən səbəblər içərisində yolun qaranlıq olması və hava şəraiti də var. Özünü itirmədən yaralıya kömək üçün xəstəxanaya üz tutsa da, müayinə zamanı avtomobilin zərbəsinə tuş gələn şəxsin öldüyü müəyyən edilib. Məlumat əsasında xəstəxanaya gələn polislər sürücünün izahatını alıb. Daha sonra o və nəqliyyat vasitəsi tibb ocağından polis orqanına aparılıb. Dünyasını dəyişən şəxsin üzərindən sənəd çıxmadığından onun kimliyi də araşdırılır.